sizlerin alkışlarınızla Molla Nisbi, güzel şairimiz, davet olunur. Eşk olsun. Hamımızın sevimlisi, YouTube'ları partladan, necə deyərlər, Bəhruz Qasımova eşk olsun. Gəlsin görək hansı şehrin deyəcək. Ən partladan deyir o tutan, tutan şehrin hansıdır. Tutan da yani deyir ki, bax bu şehrin həbsi o da vəssalam, peçat. Məsələn, mənim mahnım var deyir dünya sevənlərindir, peçatdır. Ölə bilərəm, davulçu. Möhürü vurulub. Yarım gözləyir məni. Bax, səndə hansı şehrdir? İsminin ürəyi doludur. Şairlər peçat şehri ölənə yaxın yazır. Mən yaşamaq istəyirəm hələ. Yo, yo, sən sev hələ. Sevməsən yaza bilməyəsən. Bax, bəri başından deyirəm sənə. Həsrət, həsrət, heyran, heyran. Baxır, baxsın göz dudayla. A, Mənzurə xanım, yanağında gül rəngi var. Məni kimi yazıqlar elə bilir yaz dudayla. Dindir ürək gəlsin dilə, sızıldatma bilə-bilə, bugündən şirin söhbət ilə, deyək gülək sözdür dayna. Görürsən ki qocalır zal, saç ağarıb saqqalı çal, heç demirsən bir buysa al, qutaran hadi öy, üzdür dayna. Bu tutan sözü istəyirdim, bax, tutan sözü. Allah mübarək eləsin. Şəmsi Təbrizli deyir ki, əgər danışmaq qulaq asmaqdan daha gözəl bir neymət olsaydı, Allah iki ağız bir qulaq yaradardı, deyir. Allah bir ağız iki qulaq yaratdığına görə danışmaq çox böyük neymətdir. Sizin hamınızın Məvlana deyir ki, Hazreti Məvlana deyir ki, danışan həmişə səhv bıraxar. Amma dinləyən ondan nəticə çıxardar. Heç bir zaman səhv eləməz. Səhv eləyən qoy bizlər olaq. Dinləyib nəticə çıxardan siz olun. Allah Rəsulü buyurur ki, insanlar yeryüzündə dörd sinifdir. Birinci sinif heç bir zaman fikirləşmədən danışmaz. İkinci sinif danışa-danışa özünü kontrolda saxlayar daima. Üçüncü sinif hər nə gəldi danışar, sonra baxar kiminsə xətir nə mi dəyib, nədir gedər, halallıq istəyər, üzrxahlıq edirlər. Bu mənim sinifimdir, ha. Dördüncü sinif ağılına gələni danışar, əmbə heç nə üzrxahlıq eləməz, nə qalf qırdığını vecin almaz. Allah bizim hamımızı bu dördüncü sinifdən qorusun. Elə başa düşürəm, elə bizim hamımız üçüncü sinifə aidi. Allah mübarək eləsin bu xeyir işi. Mən biraz haşiyə çıxacam. Başıma gələn, yarınız bilən, yarınız bilməyən bir hadisəyə dəymək istəyirəm burada. Hamınız tanıyırsınız, amma insanın ürəyini hamıdan yaxşı bilən Allahdır. Allah heç kimə verməsin, mənim bir Nissan Primera'm var idi. Borç xaç, bunu bir təri almışdıq. Mən də xaltur eləyən adam. Bu Nissan Primera'da avtomat idi. Sən demə, bunu xalastoy eləmək olmazmış. Taksi adam da xalastoy eləyir. Nəsə, gün gəldi, bunun karofkası dağıldı xalastoydan. Afardım bunu Uruski Falyananın qavağına qoydum. Bax, həmən babaş məllim də buradadır. Bir həftədən sonra dedi, ay molla, sənin maşının niyə orada durur? Dedim, ə, kimin obyektinin qavağındadır, dərdini o çəksin, mana nə? Bir də Kamal əm məni tutdu, dedi, ay molla, onun xarcı nədir? Onu mən çəkeyim, dedim, xarcını çəkəcəksən, intihası bir söz deyəcəm ondan sonra. Dedi, deyinə. Dedim, Osmanlı padişahlarından biri gəzirmiş, bir uşaqdan xoşu gəlir. Uşağa deyir ki, xoşuna gəldiyindən uşağa bir qızıl verir. Uşaq qaytarır, qızıl özünə verir ki, istəmirəm. Deyir, niyə? Deyir, atam anam məni döyər ki, oğurluq eləyibsən. Deyir, atana deyilən şah verdi. Deyir, şah sağ olsun. Atam bilir ki, şah verəndə bundan bir kisə verir, bir dənə vermir. Dedim, ay Kamaram, bunu elə düzəltdir ki, qıraqdan baxanlar bilsin ki, bunu fakt sən düzəltdiribsən. Allah nə qədər var dedikcə versin o gözəl qəlbinə görə. Allah bütün balaların xeyir işini, eləcə də buraya yığılanların, buraya gələ bilməyənlərin, nə qədər qohum, əqrəbə, insan sevən,
haq sevən insanlar var, hamısının balasına qismat eləsin. Deyir ki, Kərim oğlu Hüseyin yazır ki, Adəm oğlu, yaman olma dünyada, yamanlıq alnında nişanə gedər. Yaxşılıq yaxşıdır bilən yanında, bir yaxşılıq qanan insana gedər. Görməmişəm haq yolunda basılan, çoxdur tamahının ucundan əysilən, bir qonaqdan bir də haqdan kəsilən dərd üçün təbibə dərmanə gedər. Haq yolunda qalmaz, haq qolun açar. Bir yandan bağlasa, bir yandan açar. Ah ilə yatılan, vay ilə uçar, talandan yığılan talana gedər. Kərim oğlu şahidi çox bu işin, bu qoca tarixin, çarxı gərdişin. Qəhrin çəkər elin, dostun, tayın, tüşün, mərd gələn dünyaya mərdanə gedər. Kəmaləm, sən elimizin, obamızın mərd oğlanlarından birisən. Allah sizin kimi insanların sayını artırsın. Biz də onların qanadı altında dolananlarıq, qədir bilənsiniz. Biz də, Allah biz də qədir bilənlərdən eləsin. Rəhmətli kəndçimiz Molla Muradxan yazır ki, kimiyə qan tər ilə daşdan çıxırsan, kiminin üzünə bol olan çörək, kiminin ağzında bir acı zəhər, kiminin ağzında bal olan çörək. Kimi bu dünyanın naz neymətini, kimi dərdi, qəmi yavanlıq edir. Kimi çörək kəsir, itirməz heç vaxt, kimi çörək kəsir, yamanlıq edir. Kimi süfrə salır, bismillah deyir. Kimi səni yeyir dizinin üstə. Kimi saya salmır, taxtayıf keçir, kimi öpüf qoyur gözünün üstə. Sən sənin qədrini bilənin oldun, torpağı zəhməti sevənin oldun. Tikəyi dost ilə bölənin oldun, ac gözü apardın yüzünün üstə. Deyirlər Adəmlə cənnətdən çıxdın, bəşər dünyasının əlini sıxdın, sana xor baxanın evini yıxdın, süründürdün illərlə üzünün üstə. Sən çörək qədri bilən insansan, tikəni dostla bölən insansan, Allah balayan xeyr işini mübarək eləsin. Nə qədər səni sevib buraya gələnlər var, ürəyi dolu söz olanlar var. Allah hamısının bir-bir qapısına belə xeyir iş qismət eləsin. Allah mübarək eləsin Kamaləmi. Allah razı olsun. Eşq olsun. Molla, canı sağ olsun. Quranan dostum, bu, mən belə başa düşürüm, bu şəhərdə də elə səndən çox xətrini istənilən adamlar yoxdur. Dacı, bax, burada nəinki sən bəyəkdən çox tərif verdin. Sən özünə bir mütərif edən adam deyə. Sən ona bax, burada olanların hər biri bana elədir ki, səni hamıdan çox istəyir. Allah sənə can sağlığı versin. Prosto adını çəkdim, onu gəldim. Qalanı sən mənə... Allah var eləsin. Gəl çalım səni, ay sazım, bir qız eşqinə. Hər yetən dilini qanan hadı. O qədər adam var ki, bu yer üzündə hamı eşq oduna yanan hadı. Sürüktür lal suda üzdə qalanlar, dildən betər olur gözdə yalanlar. Nə çoxdur üzdən gözdən göyçələ olanlar, hamı könül açan canan hadı. Gözəl olan da imsafsız paxıl, dindirirsən adama verir axıl. Yüz qarşısında dur, yan, yaxıl, dindirib köylün alan hadır. Sevincə bürünüb, qəmi danıram. Ay Mənzura xanım, səni görəndə ilhamlanıram, çünki eşq əhliyəm, yalan hadır. Allah qədəmini mübarək eləsin. Həqiqətən şad olduq, sizi də gördük. Yəni, nə qədər əziyyət çəkib, sizi buraya dəvət eləyənlər var. Allah hamısını var eləsin, Allah bu toyu mübarək eləsin. Bundan sonra mən, deyir, daha məndən sana yar ola bilməz. Aha. Saçına dən düşmüş, atayam indi. Axşam sabah yollarımı gözləyən üç körpə balaya tutayam indi. Nə şeirin, nə sözün varsa da subay aşıqdır, bununla deyir, mən çıxıb gedirəm. Allah mübarək eləsin. Sağ ol, Anisbi. Qor bir dərədə bir balada bir şeir olsun. Deyim. Ondan sonra sən bir dərə laf yaxşısını deyəcəksən. Layla tək, həzincə sevəcəm səni. Həm gündüz, həm gecə sevəcəm səni. Hamıdan gizlicə sevəcəm səni. Məndən
açıq aşkar sevgi istəmə. Səni sevdiyimi heç kimə demə. Saxla bu sevgini qəlbində əziz. Söz verək, and içək, ayrılmayaq biz. Qoy, gizli yaşasın məhəbbətimiz. Sevgilim, gəl məndən küsmə, incimə. Səni sevdiyimi heç kimə demə. Namə yetər olsan yarın əlinə tutub əllərindən, əllərindən öt. Oxuyub əhvalın biləndən sonra mənim əvəzimdən dillərindən öt. Çətindir ayrılıq, dözmək gərəkdir. Yaqin eşqimizə Allah köməkdir. Gördüm ki, ceyranım yaman körəkdir. Ağlasa gözünün sillərindən öt. Qışımı bilirəm yaz əvəzində. Nazını çəkmək istəyirəm naz əvəzində. Bu sinədə çalınan saz əvəzində sığalla saçını dillərindən öp. Mən Zürə xanım, canla başla deyirəm. Mən sizi öpürəm, bağırma basıram. Allah sizi var eləsin. Sizin kimi elimizin, obamızın müğənnilərini var eləsin ki, gəldiniz, şeynədiniz. Allah razı olsun, canınız sağ olsun. Bir daha mübarək olsun. Allah var eləsin. Bu qoca dünyanın sirri köhnədir. Ay, bu qoca dünyanın sirri köhnədir. İnsanlar oyuncaq, həyat səhnədir. Ay, bu qoca dünyanın sirri köhnədir. İnsanlar oyuncaq, həyat səhnədir. Mənimlə fələyin bir-birən, ey, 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 ey. Mənimlə fələyin bir-birən ədası nədir? Kimini şahidir? Kimini gəda, belə bilmən nə sirridir, bilmən nə sirridir qoca dünyada. Yığdım bu dünyanın malın dövüləsi, əlini aşırdım bizə. Ne kaldı? Ne kaldı? Ramazan sabahı güzel. Ne kaldı?
Daha xanımları, cənabları, hər kəsi salamlayırıq, hər zaman belə gözəl. Toylarda görüşək, əsas səbəbkar Qəmbər bəyimiz Günel xanımdır. Bu gözəl musiqiçilərə öz təşəkkürümü bildirirəm. Bəhruz qardaşımıza öz təşəkkürümü bildirirəm. Surqut deyəndə Bəhruz yada düşür. Çox xoş gəlmişsiniz, Mənzurə xanım.